Now, please welcome Vice President of GAC R&D Center, Head of Design, Mr. Zhang Fan, to introduce the brand new GS5. Ladies and gentlemen. GAC standində burada mütəxəssislərin sözünə görə maraqlı, çox maraqlı bir eksponat var. GS5-dən söhbət gedir və bu ilk dəfə olaraq mundiallarda təqdim olunur. Bir detal da maraqlıdır ki, digər Çin brendlərindən fərqli olaraq GAC bu standdə Mercedes və Jaguarla qonşuluq edir. Bu da ki, çox məsələlərdən xəbər verir. Əslində, bu GS5 modelinin ikinci nəslidir. Kompaniyanın Avropa brendləri arasında stend qurması Avropa bazarında olan marağından və bu bazarda ambisiyalarını heç də gizlətmədiyindən xəbər verir. Maraqlıdır ki, model vətəni Çin Respublikasında Trump-çı adı altında satılır. Fransada isə GS5 adı ilə təqdim olundu. Bu crossover üçün platformanı çinlilər Fiat Chrysler Alliance-ından alıblar. Odur ki, keyfiyyətə heç bir şübhə filan ola bilməz. Ümumiyyətlə, Çin avtomobilləri barədə stereotip fikirlərin vaxtı artıq bitdi. Birləşmiş Ştatların bu ölkədən avtomobil idxalına tətbiq etdiyi sanksiyalar olmasaydı, kim bilir, GAC indi okeanın o tayında atlarını oynadırdı. Atlar demişkən, GAC 5 1.8 litrlik benzin turbomotorları ilə təklif olunacaq. Bu motorun 177 at gücü var. Yeni modellə və ümumiyyətlə GAC avtomobilləri ilə maraqlananlar isə kompaniyanın rəsmi nümayəndəliyi Sirena Motors-a müraciət edə bilərlər. Kompaniyanın baş sərgi salonu Sumqayıt şossesi 6-cı kilometrdə yerləşir. Yeni GS5 modelinin təhsilatına gəldikdə, məlumdur ki, bugün bu istehsalçının modellərinin baza variantında təklif etdiyi avadanlıq siyahısına bəzi Avropa avtomobillərinin ən full komplektasiyaları çata bilməz. Dəri salon, virtual cihazlar paneli, ətrafa görüntü kameraları, panoram tavan, iri displeyli ən innovasyon multimedia sistemləri, tam diodlu işıq texnikası. Bütün bunlar inanılmaz əl çatan qiymətə təklif olunur. Və GAC standında tam fantastik bir konseptə nümayiş olunur. Əlbəttə, bu konsept istehsalçının ona işarəsidir ki, yaxın gələcəkdə bazarın başqa segmentlərinə də ayaq açma fikrindədir. Hələlik avtomobil barədə texniki məlumat verilməsə də, bu ambisiyaların əsaslı olduğuna inanırsan. İstənilən halda konseptlər gələcəyə baxışdır. GAC-nin bugünkü modellərini test etmək üçün isə Sirena Motors.az saytına daxil olmaq yetərlidir.